Salam əziz seçicilərim. Bildiyiniz kimi 9 fevralda Milli Məclisə növbənəkarə seçkilər oldu. Və bu seçkiləri çox təəssüf olsun ki, saxtakarlıqlar seçkinin proseduru pozuldu. Lakin buna baxmaraq biz öz rəsmi olaraq həm də sosial şəbəkə ilə mən özüm şəxsən Cənab Prezidentimiz İlham Əliyevə və MSK sədrinə müraciət etdim ki, seçkinin nəticələri MSK-nın qərarı ilə 74 sayı Lənkəran kənd seçki dairəsinin nəticələri ləğv olub. Və çox sağ olsun Cənab Prezidentimiz ki, bu bizim müraciətlərimizi eşitdi və səsimizə səs verdi. Məzahir müəllimə də dərin təşəkkürümü bildirirəm ki, öz yüksək ədaləti ilə bu dəlilləri araşdırdı və yekdil qərarı verdi. Seçicilərin də müraciətim budur ki, qorxmasınlar, onların səsi yerə getmədi, onların səsi saxtakarlığa getmədi və heç kim onları qorxuda bilməz, heç kim onları nəyəsə məcbur edə bilməz. Çünki bizim arxamızda Azərbaycan Prezidenti Cənab İlham Əliyev durur, Azərbaycan dövləti durur. Yaşasın Azərbaycan dövləti, yaşasın Cənab Prezidentimiz İlham Əliyev.